Kıyamet kopmuştu. Geri adi bir izdiham var idi. Her yer insanlarla dolu idi. Kimisi çaşkın çaşkın etrafına bakır, kimisi sağa sola kaçır, kimileri yerde diz sökerek başını ellerinin arasında gizleyirdiler. Sanki yüreği yerinden çıkacaktı. Soyuq tər basmışdı. Dünyada ikən qiyamət, sorğu sual və tərzi haqqında çox şey eşitmişdi. Ancaq məhşər meydanındakı qorxunun bu qədər dəhşət verəcəyini heç vaxt düşünməmişdi. Hər kəs öz növbəsini gözləyir və növbəsi çatınca hesaba çəkilmək üçün çağrılırdı. Növbə ona gəlib çatmışdı. Onun adını çəkmişdilər. Təşviş içində sağa sola baxır, dodaqları titrəyə-titrəyə. Məni çağırdınız, deyir. İzdiham birdən aralanır, qarşısında bir yol açılır. İki nəfər qollarına girir. Bunlar məşhər meydanının xidmətçiləri idi. İzdihamın arasından çaşqın baxışlarla keçir. Meydanın mərkəzinə gəlirlər. Xidmətçilər yanından uzaqlaşırlar. Başı önünə eğilir. Bütün həyatı gözlərinin önündən gəlib keçir. Öz-özünə şükürlər olsun, gözlərimi dünyaya açdığım evdə hər zaman dininə ən gözəl şəkildə əməl etməyə çalışan insanları gördüm. Atam ibadətlərinə həddindən artıq həssas yanaşır. Dostları ilə dini söhbətlər təşkil edir. Malını İslam yolunda xərcləyirdi. Anam da onun kimi. Mən də hər zaman onlar kimi oldum. Bəşəriyyətə xidmət etməyə çalışdım. Onlara Allahdan danışdım. Namazımı qıldım, orucumu tutdum. Fərz olan nə varsa yerinə yetirdim. Haramlardan uzaq durdum. Bunları düşünərək yanaqlarından göz yaşları süzülürdü. Öz-özünə, Rəbbimi sevirəm, heç olmasa sevdiyimi düşünürəm, deyirdi. Amma bir tərəfdən də onun üçün nə etsəm yenə azdır. Bu mənim cənnəti qazanmağıma kifayət etməz. Yeganə ümidim Allahın bağışlanması və rəhmətidir, deyə düşünürdü. Hesab çox uzun çəkdi. Qorxudan tir-tir titrəyirdi. Gözləri tərəzinin millərində qalmışdı. Nəticənin nə olacağını gözləyirdi. Nəhayət oradan onu çıxardaraq əvvəl olduğu yeri gətirirlər. Hökum veriləcəkdi. Öncə adı oxundu. Artıq ayaqlarının üstündə dayana bilmirdi. Gözlərini yumub həyəcan içində hökmü gözləyirdi. Birdən məhşərdəki izdihamdan bir uğultu qopdu. Qulaqları səhv mi eşidirdi, nədir? Onun adı cəhənnəmliklər siyasında oxunmuşdu. Dizləri üstə çöktü, yıxıldı, ola bilməz, deyə qışqırdı. Qalxıb sağa-sola qaçmağa başladı. Hıçqıraraq, mən necə cəhənnəmlik ola bilərəm? Həyatım boyunca Allah yolunda qulluq edən insanlarla bir yerdə olmuşam. Onlarla bərabər insanlara Rəbbimi tanıtmağa çalışmışam, deyirdi. Göz yaşları titrəyən vücudunu islatmışdır. Məhşər xidmətçiləri qollarından tutub izdihamı yararaq onu alovları göylərə yüksələn cəhənnəmə tərəf aparmağa başladılar. Xidmətçilərin qolları arasında çırpınırdı. Bir qurtuluş yox idimi, bir yardım edən olmayacaqdımı, dodaqlarından qırıq-qırıq yalvarışla qarışıq kəlmələr süzülməyə başladı. Oruclarım, oxuduğum Quranlar, namazım, heç biri xilas etməyəcəkmi? Ağlaya-ağlaya yalvarırdı. Alova yaxınlaşmışdılar. Başını geriyə çevirdi, son çırpıntıları idi. Son dəfə namazlarım da mı mənim dadıma çatmayacaq, deyə düşündü və namazlarım, deyə hıçqırdı. Xidmətçilər isə onu dibi görünməyən cəhənnəm çuxurunun başına gətirdilər. Alovların istisi üzünü yandırmağa başlamışdı. Sonuncu dəfə dönüb geriyə baxdı. Artıq gözləri də qurumuşdu. Ümidini tamam itirmişdi. Xidmətçilərdən biri onu arxadan möhkəm bir şəkildə itələdi. Ayaqları yerdən üzüldü. Bədəni bir anda uçurumun dibinə yuvarlandı. Alovların içərisinə doğru sürətlə düşürdü. Bir neçə metrə düşmüşdü ki,
Bir əlin onun qolundan tutduğunu hiss etdi. Başını qaldırıb yuxarıya baxdı. Onu xilas edən uzun və ağ saqqallı nurani bir qoca idi. Qoca onu yuxarıya doğru qaldırdı. O qocadan soruşdu, siz kimsiniz? Mən sənin namazlarınam. Bəs məni xilas etməyə niyə bu qədər gec gəldin? Lap son anda çatdın, az qalmışdı alovların içinə düşəm. Qoca acı-acı gülümsəyərək başını yellədi. Sən məni həmişə axıra saxlayardın, xatırladın mı? Gözlərini açdığı zaman yatağında idi. Qan tərə batmışdır. Dərindən bir ah çəkdi və Əlhəmdülillah, çox şükür ki, yuxuymuş dedi. Sonra çöldən gələn səsə qulaq astı. Sabah namazının azanı oxunurdu. Ox kimi yerindən sıçradı. Dəstəmaz alacaqdı.